Yani Putin'in bir ay ömrü kalıbdır. Putin'in bir ay ömrü kalıbı. Maksimum 2 ay. Çok güman ki bu ay Putin ölecek. Ölmeyecek, aradan çıkacak. Gözel bilirsiniz ki Putin'in bir ay, 2 ay, uzağı 2 ay ömrü kalıb. Çok güman ki bir ay ömrü kalıb Putin'in. Kaçacak ölüm adından. Öldürdüler diye kaçacak. O dronlar havaya diye Moskva'ya düşmür. Bir defa diyeceğim Moskva'nı vurdular Kremlin'e. Putin öldü. Putin ağırdı. Putin kaçıracak Amerika. Yani Putin gidecek. Putin gedene o Ərəfədə gedəcək ki, artıq Belqorod bu andan Tatarlar, o andan Başqırtlar, bu andan nə bilim Çeçenlər hamısı müstəqillik üçün meydanlara çıxacaq artıq. Birdən düymə basanda çıxacaq artıq. Rusiya parçalanacaq o Ərəfədə. Bilirsiniz ki, Erdoğan ölür 2028-ci ildə güya Erdoğan ölür 2-3 aya. İndi adam tapmalıdırlar da reytingini qaldırmaq üçün. Ama ne deyirlər? Cəmatı alladılar. 2028-ci ilə Erdoğan varisini çıxardır ortaya. Varisini çıxardardı da şeyi çıxardardı Selçuk'u. Onu da biabır elədik. Zaten Erdoğan'ın damadı da seçilənməzdi. İki tane buğa kimi oğlu var. O belə oğlunu çıxardardı. Ya Binali'nin o belə dombul oğlu var. Varislerini çıxardardılardı. Ben o oldu. Hakan Fidan onun varisidir. Bir, Hakan Fidan varisi değil. Hakan Fidan Abdullah Çatılı o mafya babası olsa belə onun Erdoğan'la ne alakası? Prezidentdir, ağa deyir sür dəriyə, sürür dəriyə. Sabah adam çıxıb planını açıqlayacaq ki, mən bunu eləyəcəm, qaçqını çıxacağım, onu eləyəcəm. Bunu eləyəcəm, camaat səs verəcək ya verməyəcək. Amma hər halda kim gəlsə Erdoğan'la yaxşı olacaq. Hələ Hakan Fidan o hakimiyyətin ən normal simasıdır. Amma mən inanmıram Hakan Fidan olduğuna da tam başqa özdə gənc bir adam olacaq. Bunu da bir yere yazın ha. Cryptex ayın 20'si 19-20'si açılacak. Sentyabrın. Orada bilinecek. Aday oradan çıkacak. Kim olacaksa oradan çıkacak. O öyle bir Cryptex ki o İngilizce de olur. Öyle bir o yazılı plan. İngilizce olan da biz boyun eğmek mecburiyetinde kalırız. Bizde olan da o veh, o ışık bize düşen de İngilizce boyun eğmek mecburiyetinde. Neyse bilirim deyirəm ben. Değerlemeden benim değerli soydaşlarım. Bak buradan değil ama. Buradan değilim. Yani Kemalettin Heydarov ve memurlar size seslenir. Son şansınız da bir ay, 2 ay, 3 ay ya bir neçə hafta. Siyasi mehbusların ailelerine yardım edin. Bir. Siyasi mehbuslara yardım edin. İki. Eliyen bir sen. Hani bu məlumat ortaya çıkardı. Kim yardım elədi ortaya çıkardı. Ortaya çıkar ve sizi cezalandırarlar, elə mi? Korkursunuz elə. Bugüne kimi Qabil ne kadar yardım elətdirdiğini bilirsiniz mi? Bugüne kimi nəsə bir şey ortaya çıktığını eşitmişsiniz mi? Görmüşsünüz? Heç vaxt heç nə. Niyamədin sadece Qabil'in borcunu gönderdiği pul var, o tutulur. Gördünüz mü? Bir adamı incittiler mi? Bir adamı çağırdılar mı? Bir adama bir söz dediler mi? Bir dənə şeyi sübut eləyebildiler mi? Edemezler. Çünkü Qabil özü boyda sir küpüdür. Qabil özü boyda sir küpüdür. Ona göre deyirəm. Qeyrətli oğul axtarırsınız. 50 dənə, 1000 dənə elemanlarınız var. Çeriz mən göndərin. Məndən də bəlkə qeyrətli oğlanlar tanıyırsınız. Çeriz onlar göndərin. Siyasi məhbus ailələr. Bu zaten indən sonra o onsuz da gəlir gəlməkdə olan. Sadəcə olaraq o qavda, o dənizdə, o suda sizin de tuzunuz o kazanda kaynasın meselesi var. Meselesi var. Yine deyirəm. Bəziləriniz təkcə xalq cəbhəsini verib ov gelirsiniz, elə mi? Düşünürsünüz ki, xalq cəbhəsinin hansısa bir ən aparıcı üzvü sizin, sizlə bir balaca ilişkisi yaxşı deyiləm. Pas soxaram, pas soxaram, pas soxaram. Nə danış? Qabil demək 10 dəfə, 10 dənə böyük bir cəbhə deməkdir. Nə danışırsınız siz? Ne danışırsınız? Ona göre ağıllı olun. Ağıllı olun. Siz olabilir. Siz sahədə nə eləyin? Hansısa paparatski cəbhə ki, bak, mən sana dəymirəm, sən mağa ala pul, sən də sabah hakimiyyətə gəlində mağa görün, baxım eləyərsən. Belə o cəbhənin ya milli şuranın başında duranları hansı-hansı uzlaşmağın mənə lazım deyil. Mənə sahədə, mənə sıravilərə, mənə o kiçik komandirlərə, yəni kiçik fəallara, orta fəallara yardım. Onların vəziyyəti pisdir. Onların vəziyyəti, onlara lazımdır. Qaldı ki, özümə görürsünüz nətər arxayınam. Görürsünüz.
Kim olur olsun? Kim olur olsun? Bizim gücümüzle hesablaşmak məcburiyyətindədir. Bizi deməsələr belə. Ona görə özümü arxayınam, arxayın da danışıram. Mən istəməyən adam o kürsüdə oturmayacaq. Buna tam əminəm. Özüm oturmasam da mən istəməyən adam o kürsüdə oturmayacaq. Ona görə deyirəm, siyasi fəallara kimi hardan istəyirsiniz yardım edin. Blogerə, media qurumuna yardım edin. Pulunuzu saymaq da mümkündür. Öyle belə evakuatorla qaldırıb qoyurlar. İnkasator daşıyırsın pullarınızı. Bilirəm, yardım edin. İnan Allaha, sabah o pullarınız sizə kömək olmayacaq. İnan Allaha, bədəli çox ağır olacaq. Bədəli çox ağır olacaq. Bugün sən hansısa siyasi, 3-4 siyasi məhbusa bir 1000 manat, 1000 dollar bir neçə siyasi məhbusun evinə bazarlıq göndərə bilərdin, qref eləyə bilərdin. Sənin bəlkə də o 1000 dollar sənin 100 milyonuna bədəl olardı. Bəlkə də. Amma sabah başqa cür olacaq. Başqa qərarlar, başqa sərt addımlar olacaq. Ondan sonra nə olacaq? Sən bilirsən, Putin də gedir. Ha? Bədbəx oğlu, bədbəx. Bax, bir Putinin ən yaxın ekstrasensi də Bakıdadır, qaçdı, gəldi. Bir bax da, deputatlar gör nə qarır? Putin ucə, sənin sonundur, deyir deputatlar. So, 5-ci gün yenə yığılırlar. Erdoğan da ölür yahanan 2028 lira. 2028-də varis taparlar. Erdoğan ölür, 3 ay ömrü qalıb Erdoğan. Sadəcə yerinə istəyir, öz adamını gətirsin, soyunu qurutmasınlar. Amma mümkün deyil. Amma mən inanmıram. Çox dəhşətli bir vəziyyət olacaq. Çox dəhşət. Artıq Türk xalqında bir seçim institutunun ləğvi yoxa çıxması barədə belə bir şuur altına bir şey də yeridir. Ona görə artıq İnqilablı devir başlaya bilər Türkiyədə. Zaten de başlayacak. Deyirəm, son anlarınız da. Daha sonra nəsə demə ha. Sonra demə ha, haçansa, hansısa bir adama kömək elədim, ho ho illərdə ha. Deyəcəm hanı. Blogerlər məhkəməyə verilmişdi. Blogerlərin məhkəmə vəkil pulları belə yox idi. Hara baxırdınız ha? Götü qulular. Sonra nə qalacağım, siz bilirsiniz. Ziya Məmmədov, o bacın, qardaşın qızı, yox, bacın qızından yatmaqdan vaxt tapırsan, ha? Sən qardaşın da bilirsən də nə oyunlar çıxartmışdı. O şeydə, Qəbələdə. Ha, sonra, o birisi Dubai qəhbələrinə baxanlar. Nədir o? Yox, mən Əliyev ailəsini demirəm. Əliyev ailəsi, Mehribanın ailəsi, Ramiz Mehdi, bəylər ailəsi. Görürsün, bunların adını çəkmirəm. Amma deyirlər, bunun deyəsən bir balaca gələcəyini fikirləşəndimi, ya bunun bir balaca xalqı sevəndimi deyir, ya belə bir tendensiyalar vardır. Belə adamlara deyirəm, ha, ürəyi yanan. Kamaləddin var yoxunun ağzına itələyəsiniz. Kamaləddin ürəyi yanan uğraşdı. Yəni deyirəm, elə bir məmur olar da birdən. Ziya Məmmədov da sabah maddi dəstəyi ola bilər müxalifətə, insan resurslu dəstəyi ola bilər, bilgi dəstəyi ola bilər. Bu baxımdan səslənirəm. Son həftələrinizdir zaten. İnanın Allaha, ağır olacaq. Mən Əli Kərimli bilirəm də, Xalq Cəbhəsində, Milli Şurada kimlərsə verbov gələmişsiniz. Mənim qozuma da deyil, mən elə şeyə qoz qoyan deyiləm. Dədəm olsa belə, əzər keçərəm. Nə danışırsınız, sansa bir başda duranları almışsınız, zaten ala-ala satasına gəlmişsiniz də. 86-dan Xalq Cəbhəsi yaranıbdır. Gör, neçə prezident gəlib keçibdir. Heç biri də bir-birinin poxunu açmır. Mənə belə idarəçilik lazım deyil, mənə belə də müxalifət lazım deyil. Və salam. Sabah gələcəklər. Biz istəyən kimi, xalq istəyən kimi olacaqlar, işləyəcəklər, işləməyəcəklər, vurub tullayacaq o ana. Birincisi. İkincisi də elə əvvəldən özümüz gəlməliyik. Ona görə dəstəyinizi artırın ki, özümüz gəlir. Baxın, mən prezidenti, xüsusilə xalqın məni sevdiyi, məni dəstəklədiyi bir vaxtda görün yayımımıza nə qədər müdaxilələr olur. Bax, desəm ki, bu açıq deyək də. Normal bir vaxtda olsa, desəm, ay millət, bax, Fövqəladə Hallar Nazirinin bir dənə mayorunun ya polkovnikinin seksini yayımlayıram. Normalda onu əvvəl yayımlasaydım, 10.000, 12.000 canlı baxış olurdu. 7.000, 10.000, 12.000. İndi desəm ki, ay millə, o Mehriban Əliyevanın birbaşa dodaqdan, nə bilim, bax, sinəsini açıb, belə Putinin əmizdirdiyini göstərirəm sən. Nə göstərirəm? İnan Allaha, 2.000, 3.000-dən artıq qalxan deyil. Bilirəm də mən nə deyirəm. Efiri vururlar. Niyə vururlar? Dünya görməsin xalqın sevdiyi belə bir oğul var.
Dünya Qabilə dəstək verməsin. Hə, Qabildə, İsraildə də Qabilin işi gedir. Açıq deyirəm burada. Amerikada da Qabilin işi gedir. BMT-də də, Aşpada da Qabilin işi gedir. Açıq deyirəm, bax burada elə İsraildə də Qabilin işi gedir. Hər tərəfli Qabilin işi gedir, hər tərəfli. Biləsiniz. Sadəcə olaraq, iqtidarı müxalifəti birləşmişsiniz. İqtidarı müxalifəti birləşmiş, hətta müxalifətdə belə radikal o Qabilə dəstək verənləri də içəri bastırmışsınız. Elə bilirsiniz, bizim heç nə xəbərimiz yoxdur. İnan Allaha götünüzü dağıdacaqsınız. İnan Allaha deyirəm. Ha! Ha! İnan Allaha deyirəm. Ha! Çox şey bilirik. Xalqın inamının ölməməsi üçün, parçalanma kimi düşünülməməsi üçün çox zaman ağzımızı açmırıq. Amma hər şeydən xəbərimiz var. Özümüzə güvənirik. Mən silahdaşlarıma güvənirəm. Məni sevən ordu kimi xalqa güvənirəm. Vəssalam. O bu xaindir. O Azərbaycanda verib ofkolu. Bu türməyə girdi. Bunun arvadını boşaltdırdılar. Onun səsiyası çıxdı. Dedi, Əli bəy də bilir mən hökumətdən əlaqəmin olduğunu. Belə şeylər qoy qıraq heç. Özümüzə güvənirik biz. Vəssalam. Lazım olan işimiz də gedir. Heç bir ümitsizliyə qapın. Sizinki nə olsun açıq deyirəm. Mənim kanallarımı vururlar. Məni informasiya blokadasına alırlar. Siz isə Instagram, TikToklarda paylaşmaq üçün mənim videolarımı kəsin, Facebook, Instagram, hər yerdə paylaşın. İnanın Allaha deyirəm. Açıq deyirəm ha. Onsuz da mənim şansım get-gedə böyüyür gəlmək daha böyük vəzifəyə. Bəlkə də elə özümüz olduq. Məmur o milyonluq maşınları həmin adamlara verir. Məni gözdən salmaq üçün olan adamların axtalanacaq qadınlı kişili. Məni gözdən salmaq üçün. O paylaşımlar var. Mən savaşa çıxıram, diktatorla, bir düşmənlə, qan içənlə, bir terrorist rejimlə. O məni gözdən salmaq üçün paylaşanlar, qadınlı kişili axtalanacaqsınız. Və çox cəzalanacaqsınız ciddi şəkildə. Amma mənim reytingimi qaldırmaq üçün paylaşanlar var. TikTok, Instagram, ora, Facebook. İnanın ki, o milyonluq maşınlar çox şeylər əldə edəcəksiniz. Çox şeylər əldə edir. O zaman da az qaldı. Nəysə, lotereyada oynayırım. Görünən dağa bələdçi lazım deyil. Putin sonudur, Erdoğan da ölür. Hər iki halda İlham Əliyev qala bilməz. İlham Əliyev qala bilməz. Hətta Hakan Fidan belə gəlsə Erdoğanın yerinə İlham Əliyev qala bilməz. Mən nəsə bilməsəm demərəm. Dəyərlənmədən əmdəyərli soydaşlarım.